Müsahilə Əlizadə əslində kimdir? Bu kimi məlumatlar üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. 12 iyul 1984-cü ildə dünyaya Bakıda göz açıb. Ailədə 5 uşaqdılar, 4 bacı, 1 qardaş. Ailəli olub, 1 qızı var. Bütün yeməkləri sevir. Hobbisi şeir yazmaq, rəsim çəkməkdir. Bu zorunada Əfqan Əliyev adına məktəbdə 9-cu sinifə qədər təhsil alıb. Sonra Turan Liseyində 9-cu sinifdən oxuyub. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsini bitirib. Sirli Avrasiya, Yeni Ulduz, Xalq Ulduzu, Performans, Eldən Elə, Bank Şov və Dəyişirən verilişlərinin afadisi olub. 2013-2014-cü illərdə Pərdə verilişində redaktor kimi işləyib. Müsahilə Əlizadə 2013-cü ilə qədər telefacı Azər İsmailov ilə ailəli olub. Müsahilə Əlizadənin 10 fevral 2012-ci il təvəllüdlü Dilək adında bir qız övladı var. Müsahilə Əlizadə Azər İsmailovdan niyə boşanıb? Azər İsmailov və Füsalə İsmailova 4 il birgə yaşadıqdan sonra boşandılar. Azərin səhifəsində yazdığı statuslardan onların boşanmasına səbəb Füsaləyə xəyanət etməsi olduğu bəlli olur. Həyatda xoşbəxtlikdən başqa hər şeyə nail oldum. İnsan əgər xoşbəxtliyini ehtirasına qurban verməsin. Mən körpə balamdan ayrılıram. Çox üzgünəm. Həyatım niyə belə oldu bilmədim. Dərdim böyükdür. Azər və Füsalə 4 il evli oldular. Boşanma qərarı isə Füsalənindir. Boşandıqdan sonra Füsalə Əlizadə şəxsi həyatı barədə bir sıra məlumatlar verib. Onun sirri verilişinə qatılan aparıcı şəxsi həyatı ilə bağlı səmimi açıqlamalar verib. Füsalə ailə həyatının dağılmasında heç bir günahının olmadığını və onu qorumaq üçün hər cür riskə getdiyini bildirib. Artıq üstündən uzun illər keçib. Qızım Diləyin bir yaşı tamam olduqdan sonra ayrıldıq. İndiyə qədər heç vaxtı heç yerdə o insanla bağlı xoşa gəlməz sözlər işlətməmişəm. Bunu ailəmdən aldığım tərbiyəmə və qız uşağı böyütdüyümə görə etmişəm. Çox vaxt olub, adım yer sallanıb, tənqidlərə məruz qalmışam, amma mən susmuşam. Bu haqda və o insanla bağlı heç nə danışmaq istəmirəm. Onun ailəsi var, özü bilər, həyatını yaşasın. Mən övladımla çox xoşbəxtəm. Qohum, əqraba və yaxınlarım bilir ki, mənim bu ailənin dağılmasında bir qram belə olsa səhvim olmayıb. Sadəcə biz anlaşa bilmədik. Böyük problemlərimiz yarandı və ayrıldıq. Mən ailə həyatında sağlığını təhlükə altına ataraq övlad dünyaya gətirmək üçün ölümə imza atan adamam. Böyrək köçürüldükdən sonra Azərbaycanda övlad dünyaya gətirən ilk qadınam. Bir çox xanımlar risk etmədiyini mən etdim. Mənə deyildi ki, uşağı tələf etmək lazımdır, sənəd istədim, imzaladım. Ailəmi qorumaq üçün hər riskə getmişdim. Azərlə Füsalə 2013-cü ildə qalmaqalı şəkildə boşandı.